son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 4170 yeni yoluxma faktı qeyd alınıb. 1985 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Axar nöqtəsi xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 38 nəfər COVID-19-dan vəfat edib. Hazırki dövrədəki Azərbaycanda 118195 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 73676 nəfər müalicə olunaraq sağalıb. 1361 nəfər vəfat edib. Aktiv xəstə sayı isə 43158 nəfərdir. Ötən müddət ərzində 1.718.235 test aparılıb. Bugünkü test sayı isə 17581-dir. Azərbaycan Silahlı Qüvvələrinin şəhid olan hərbi qulluqçusu dəfn edilib. Yeni Sabah nöqtəsi xəbər verir ki, 44 günlük vətən müharibəsində şəhid olan Səfərov Tamerlan Cavadoğlu bugün doğulduğu Qubanın Səbətlər kəndində torpağa tapşırılıb. Şəhidin dəfn mərasimində Müdafiə Nazirliyinin Səfərbərlik və Hərbi Xidmətə çağırış üzrə Dövlət Xidmətinin əməkdaşları, Quba rayon icra hakimiyyətinin rəsmiləri, kənd sakinləri və şəhidin yaxınları iştirak edib. Rusiya Xankəndiyə 60-dan çox hərbi həkim göndərib. Redaktor nöqtəsi xəbər verir ki, bu barədə ölkənin Müdafiə Nazirliyi xəbər yayıb. Birinci hissəyə hərbi cərrahlar, anesteziologlar, reanimatologlar, terapevtlər və epidemiologlar daxildir. Müdafiə Nazirliyi əlavə edib ki, Rusiya hərbçiləri artıq Xankəndidə ictimai nəqliyyatın bərpasına kömək ediblər. Məşhur Qarabağ şikəstəsi muğamı yenidən Qarabağ torpağına qayıdır. Redaktor nöqtəsi xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev özünün Twitterdəki səhifəsində yazıb. Gənc müğənni bugün dağıdılmış və talan edilmiş Ağdam Mədəniyyət Evinin qarşısında çıxış etdi. Qarabağ Azərbaycan xalqının təqribən min illərlə tarixi olan mədəni və sivil irsidir, deyə o vurğulayıb. Prezidentin köməkçisi qeyd edib ki, işğal edilmiş torpaqlarda, o cümlədən Ağdamda Azərbaycan xalqının mədəni və dini irsinə qarşı belə vandalizmdən sonra Ermənistanın dəyərlərindən danışmağa haqqı yoxdur. Ağdamı Cənubi Qafqazın Xrosiması adlandıran Hikmət Hacıyev, Ermənistanın 30 illik işğal müddətində burada törətdiyi dağıntıların nüvə silahından da pis olduğunu qeyd edib. Hələ 2011-ci ildə Kazanda hazırlanan razılaşmaya görə Ermənistan Dağlıq Qarabağ ətrafındakı 7 rayona keçid status və gələcəkdə referendum qarşılığında verməyə hazır idi. Amma Azərbaycan bununla razılaşmadı və yeni tələb irəli sürdü. Azərbaycanın tələbi belə idi. Qarabağ və Laçın koridoru heç bir status olmayacaq. Publika nöqtəsi Axar nöqtəsi istinadla xəbər verir ki, bu sözləri Nikol Paşinyan sosial şəbəkədə hesabında qeyd edib. Paşinyan qeyd edib ki, Şuşa məsələsi 2007-ci ildə razılaşdırılan Madrid prinsiplərində müəyyənləşdirilib. Bu sənədə görə keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin əhalisi 1988-ci ildəki nisbətdə olmalıdır. Noyabrın 28-də Abşeron rayonunu Xırdalan şəhərində keçmiş yüngül konstruksiyalar zavodunda uçqun baş verib. Qaçqın.com-dan yeni sabah nöqtəsi daxil olan məlumata görə, hadisə ilə bağlı məlumat daxil olduqdan dərhal sonra qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Aidiyyatı Şöbəsinin və yerli sektorunun nümayəndələri orada olub, ailələrin vəziyyəti ilə tanış olublar. Yanğın baş verən ünvanda 9 məcburi köçkün ailəsi müvəqqəti məskunlaşıb. Hadisə nəticəsində ölən və xəsarət alan olmayıb. İlkin ehtimala görə hadisə yağış sularının təsiri nəticəsində meydana gəlib. Belə ki, keçmiş zavodun beton tavanı uçaraq Kəlbəcər rayonunda məcburi köçkün Verdiyev Seymur Dilgəmoğluna məxsus Mitsubishi və Laçın rayonunda məcburi köçkün Məmmədov Talih Sahidoğluna məxsus Volkswagen markalı 2 avtomobilin üzərinə dağılıb. Nəticədə avtomobillərdə yanğınla müşahidə olunan partlayış baş verib, yanğın dərhal söndürülüb.
Yaşayış sahələrinin vəziyyətinin qiymətləndirilməsindən sonra ailələrin burada yaşamağının təhlükəli olduğu məlum olub. Dövlət Komitəsi məcburi köçkünlərin kiraya mənzillərə yerləşdirilməsi ilə bağlı qərar qəbul edib. Hazırda Fövqəladə Hallar Nazirliyinin mütəxəssisləri tərəfindən hadisənin baş vermə səbəbləri araşdırılır. Araşdırmadan sonra yekun rəy veriləcək. Rəy əsasında müvafiq hüquqi addımlar atılacaq. Daxil olan məlumatda qeyd edilir. Hərbi vəziyyət elan edildikdən sonra ya tam ya da qismən səfərbərlik olur. Hərbi vəziyyət qüvvədə qalır. Çox güman ki, dekabrın 1-dən bütün ərazilər azad edildikdən sonra məsələyə baxıla bilər. Bu sözləri Millət Vəkili Fazil Mustafa bildirib. Onun sözlərinə görə, hərbi vəziyyətə Milli Məclis baxmalıdır və bundan sonra hərbi vəziyyət qüvvədən düşməlidir. Hələ ki, hərbi vəziyyət qalırsa, səfərbərlikdə komendant saatı da qüvvədə qalır. Buna görə gözləmək lazımdır ki, hərbi vəziyyət ərazilərdə normal rejimlə əvəz edilsin. Ola bilər ki, həmin ərazilərdə fövqəladə vəziyyət rejimi olsun, ya da hərbi vəziyyət rejimi işğaldan azad edilən ərazilərdə ola bilər. Misal üçün, Bakıda hərbi vəziyyətə ehtiyac qalmaz. Hərbi vəziyyətlə bağlı konkret şəhərlər göstərilib. Bu şəhərlərin bir qismi saxlana bilər, digər qismindən isə hərbi vəziyyət görülə bilər. Dekabrın 1-nə ərazilər boşalana qədər hansısa bir şəkildə hərbidən təxris olunma nəzərdə tutulmayıb. Elə şəxslər var ki, hərbi xidmət müddəti başa çatıb, amma təxris olunmayıblar. Müharibə və hərbi vəziyyət zamanı artıq xidmət etmək nəzərdə tutulur. Faktiki olaraq bu ortadan qaldırıldıqdan sonra təxris olunmalar başlayacaq. İndidən konkret hərbçilərin evlərinə buraxılacaq tarixi dəqiq demək mümkün deyil. Hər an insidentlər çıxa bilər. Qeyd edək ki, Ali Baş Komandan İlham Əliyevin müvafiq sərəncamı ilə ölkədə qismən səfərbərlik elan edilib. Qismən səfərbərlik zamanı təsdiq edilmiş planlara uyğun olaraq, xidmət tərəfindən ehtiyatda olan birinci dərəcəli hərbi vəzifəlilər, əskərlər, matroslar, çavuşlar, gizirlər və miçmanlar 35 yaş, zabitlər isə hərbi rütbəsindən asılı olaraq 50 və daha yuxarı yaş həddində ordunun komplektləşdirilməsində cəlb olunub. İrəvanda Azadlıq Meydanından başlayan yürüyüş Rusiya səfirliyinin qarşısında mitinglə davam edib. Axar Nöqtas xəbər verir ki, bu barədə erməni mətbuatı məlumat yayıb. Aksiya iştirakçıları Rusiyanın İrəvandakı səfiri Sergey Kopirkinə ünvanlanan müraciətlərini oxuyublar. Hörmətli Sergey Pavloviç, atəşkəsin elan edilməsindən artıq 20 gün keçir, lakin onlarla insan itkin və ya əsirlikdə qalır. 10 noyabr tarixli 3 tərəfli bəyanatın 8-ci bəndi, məhkumların və ölənlərin cəsədlərinin dəyişdirilməsi, itkin düşənlərin axtarışını nəzərdə tutur. Ancaq bu işlərin vaxtı göstərilməyib. Prosesə şəxsən müdaxilə etməyinizi və xahişimizi Rusiya Federasiya rəhbərliyinə çatdırmağınızı xahiş edirik. Əminik ki, bu cür vasitəçilik əsirlərimizin qaytarılmasını sürətləndirəcək, müraciətdə qeyd olunub. Qeyd edək ki, erməni tərəfinin iddiasına görə Azərbaycan tərəfində 50-60 əsir var. Onlardan 30 nəfərinin şəxsiyyəti müəyyənləşdirilib. Niyə uduzduq? Bu sualı özümüzə hələ uzun müddət verəcək. Axar Nöqtas xəbər verir ki, bu barədə Dağlıq Qarabağ Respublikası separatçı terrorçularının keçmiş təmsilçisi Senor Asertyan deyib. Biz ən sadə şeyi etmədik, özümüzə hörmət. Bir-birimizi daha güclü etməyə əvəzinə zəiflətməyi, sevməyə əvəzinə nifrət etməyi seçdik. Bir neçə çoban bizi qoyun sürüsünə çevirdi və istədikləri yolla getməyə məcbur etdi. Ayıldığımız zaman isə məğlubiyyətin qoynundaydık. Ancaq bu vəziyyətdə də çobanlara itaat edərək qoyun sürüsü olmağa davam etdik. Çünki biz həm müstəqil düşünmək qabiliyyətini, həm də düşünməyi hələ də bilən birini dinləmək qabiliyyətini itirmişik, Asratyan qeyd edib. Tərtər rayonunun Suqovşan kəndinə gedən avtomobil yolunun yenidən qurulması üçün ərazilərin minalardan və partlamamış hərbi sursatlardan təmizlənməsi işləri davam edir. Azərbaycan Respublikası ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyinin operativ qərargahının rəisi İdris İsmailov jurnalistlərə müsahibədə bildirib ki, təmizləmə işləri 3 istiqamətdə, əllə, mexaniki maşınlarla və mina axtaran itlər vasitəsilə aparılır. Bu günədək 169 mina və partlamamış hərbi sursat aşkar olunaraq zərərsizləşdirilib. 10 kilometrlik yolun 8 kilometri artıq təmizlənib. Növbəti 3-4 gün ərzində isə yolun qalan hissəsi təmizlənərək təhvil veriləcək. Ümumiyyətlə, sentyabrın 27-sindən agentlik tərəfindən aparılan əməliyyat axtarış tədbirləri nəticəsində 750 ədəd partlamamış hərbi sursat, 4500-ə yaxın piyada əleyhinə mina və 2000-ə yaxın tank əleyhinə mina aşkar edilərək götürülüb.
Hal-hazırda təmizlənməmiş ərazilərdə əməliyyat axtarış tədbirləri davam etdirilir. İsmailov bildirib ki, yaşayış məntəqələrinin təmizlənməsi 3-5, ərazilərin tamamilə təmizlənməsi isə 10 il müddətində nəzərdə tutulur. Qeyd edilən 10 il müddət dedikdə mina problemindən tamamilə azad olmaq, uçqar dağlıq ərazilərin, əkin, otlaq sahələrinin təmizlənməsi nəzərdə tutulur. İnsanların qayıdışı isə daha tez müddətdə həyata keçiriləcək. Müharibədə rəşadət göstərmiş şanlı ordumuzun bizə nəsib etdiyi zəfərlərin sevincini doyunca dadmamış, koronavirusun yaratdığı çətinliklərin məyusluğunu yaşamaq məcburiyyətində qalmışıq. Aramızda virusun yalan olmasına inananlar sayı azalır. Çünki bir vaxtlar onu inkar edənlər özləri yoxlandan sonra gec də olsa onun həqiqətli mövcudluğunu görürlər və şübhələr azalır. Milli Nöqtaz bildirir ki, bunu iqtisadçı Qubad İbadoğlu COVID-19 ile bağlı narahatlığını öz Facebook hesabında ifadə edərkən bildirib. Qubad İbadoğlu'nun sözlərinə görə ətrafda virus xəstələri durmadan artır. Onlar arasında ailə üzvləri, qohumlar da, tanışlar da var. İndi hər kəs üçün həlli vacib olan əsas məsələ virusdan qorunmaqdır. Buna nail olmaq virusun əhatə dairəsi genişləndikcə, yoluxanlar kütləviləşdikcə mümkünsüz görünür. Artıq dilemma qarşısındayıq. Kollektiv müqavimət formalaşdırılmalı, yoxsa yenə də sosial tədricə keçməliyik. Bu sualı müxtəlif ölkələr fərqli cavablandırır. Əksəriyyət sosial tədricə üstünlük versə də dünyada Böyük Britaniya, İsveç kimi virusu qəbul edib onu görməməzliyə vuran ölkələr, hətta Türkmenistan kimi virusun olduğunu yasaq edən ölkələr də var. Peyvəndlər barədə müzakirələr çoxalsa da, hələ Rusiya və Çindən savayı heç bir ölkədə peyvəndin kütləvi istehsalına start verilməyib. Xoş xəbər odur ki, Avropa və Amerikada bu sahədə araşdırma işləri yekunlaşır və dünyanın aparıcı dövlətləri növbəti mərhələyə keçid ərəfəsindədir. Ekspert koronavirusla mübarizədə hükümətə və əhaliyə öz təklifini də edib. 1. Hesab edirəm ki, vaxt itirmədən xaricdən peyvənd, eləcə də virusa qarşı istifadə olunan vitaminlər və bədənin müqavimətini gücləndirən preparatlar sifariş etməlidir. 2. Əhaliyə xüsusilə həkimlərə sosial, sahibkarlara iqtisadi dəstək proqramlarını davam etdirilməlidir. 3. Testləri ödənişsiz etməli və ekspres testdə şərait yaradan səyyar laboratoriyalar təşkil etməlidir. 4. Mövcud xəstəxanalarda koronavirus üzrə ixtisaslaşmış bölmələr yaratmalı və çarpayı sayılarını artırılmalıdır. 5. Modul tipli daha 10 yeni hospital quraşdırılmalıdır. Əhali nə etməlidir? İlk növbədə insani hissləri, humanizm və mərhəməti artırmalı, hər kəs qohumlardan, dostlardan, tanışlardan xəbər tutmalı, bir-birinin halını xəbər almalı, xüsusilə də risk qrupuna daxil olanlara sosial diqqəti artırılmalıdır. İkincisi, orqanizmin müqavimətini artırmaq üçün qida və yuxu rejiminə əməl gündəlik dezinfeksiya qaydalarına riayət etməlidir. Üçüncüsü, xəstəliyin simptomlarını hiss edən kimi test verməli və nəticə pozitiv olarsa karantin rejiminə əməl etməli və müalicəyə başlamalıdır.